tərəməsini, bir də etilin bromlu, etanın bromlu tərəməsini götürmüşük. Virs reaksiyası aparacaq. Natriumlar burada bromları aparacaq. Beləcə reaksiya gedəcək. Bromları götürürük buradan. Yerdə qalan radikallarımız qalıb. Radikallar isə öz aralarında birləşərək yenidən bunlar da zəncirləri iki dəfə uzanacaq. Burada etillər birləşərək butan yaradacaqlar. İki etil radikalı butan yaradacaq. Burada propanlar birləşəcəklər. Propillər. Propillər birləşəcəklər. İzopropil radikalı yaradacaqlar. İzopropillər birləşəcəklər. Aha. Sonra oxuyarıq adlarını axırda. Axırda oxuyarıq. Burada da həm etil radikalı qalıb, həm propil radikalı qalıb. İzopropil radikalı qalıb. Bunlar da birləşəcəklər öz aralarında. İndi adlandıra bilərik. Bu butan. Bu 2-3 dimetil butan. Bu isə 2 metil butan. 2 metil butan. Uzun zənciri seçirik. Bəli. Ha, burada da uzun zənciri seçirik. Belə 4 karbon uzun zənciri. 2-3 metil butan. Tamam. İşte o.